Tamam, deməli, e, deyim 2023-dən yastı, sağ və fərqi qəbə qurtlardan növbəti suallarınızı izahına verəcəm sizə. 43-cü sual. 43-cü sualda öküz soliteri, hus fərdi inkişafının hansı mərhələsində əsas sahib gövdəbində fəstlənib törədir? Öküz soliterinin əsas sahibi insandır ə əsas sahibin bədəlində də xəstəlik törədən əsas artı yetkin fərd olur ki, o xəstəlik görədir. Ona görə də burada cavab olacaq deyə, yəni yetkin fərd mərhələsində. 44-cü sual. Qaraciyər sorudusu inkişafının hansı mərhələsində insanda xəstəlik törədir? Karacəyr sorcusu insan ə, ə, əsas sahib ola bilər və əsas sahibdirsə, deməli onun yetkin fərd olacaq ki, xəstəlik törədə. 45. Əsas sahibin orqanizmində ökü sorterinin inkişafının ardıcıl mərhələlərini göstərin. Əsas sahibin bədənində ökü sorterinin inkişafının ardıcıl mərhələləri, deməli, birinci daxil olur finna şəklində. Filnadan daha sonra filnadan yetkin fərdəmələkə gəlir 3p və yetkin fərd də yumurta qoyur 2. Deməli cavab odur 312 D variantı. 46-cı sual. Əsas sahibin orqanizmində ekinokokun inkişafının ardıcıl mərhələlərini göstərir. Ekinokokun əsas sahibi dedik ki, yırtıcı heyvanlardır və yırtıcı heyvanlara da qovuq mərhələsində daxil olur. Qovuq və yaxud tafina. Burada qovuq mərhələsi verir. Deməli qovuq kukdan yetkin fərdəmələ gəlir, yetkin fərd və yetkin fərdə yumurta qoyur. Deməli 3, 1 və 2. Davam eləyirik suallarımıza, deməli 47-ci sual. Aralıq sahibin orqanizmində eknokokun inkişafının ardıcıl mərhələlərini göstərir. Eknokokun aralıq sahibi dedik ki, malqara ola bilər, insan ola bilər. Və e, inkişafın artığı yumurta şəklində daxil olur aralıq sahibinin bədəninə və aralıq sahibinin bədənində qovuq mərhələsi əmələ gəlir. 2 və 3 B variantı. 48. Yetki askarid insanın hansı orqanında yaşayır? Askarid insanın nadiq bağırsağında yaşayır. Cavab oldu D. 49. Askaridin sürfəsi insanın hansı orqanında ola bilər? Askardan sülfəsi e, dedik ki, gəlbi sülfəli yumurta nazik bağırsağa örtük əridi, sülfədə yumurtadan sülfə çıxdı və sülfə qalma vasitəsi ilə başladı bədəndə tövrəlməyə. Qaraciyərə gəlir, ürəyə gəlir, ağciyərə gəlir. Burada cavab olacaq ağciyər. 50 dişi insan askardı və ağ planar üçün oxşar əlamətlərdir. Məxrəq. Deməli, bir cüt yumurtalığın olması, dişi askaritdən bir cüt yumurtalıq var, ağ planarda bir cüt yumurtalıq var. Bəli, bu düzgün variantdır. 51. İnsan askardı və ağ planar üçün oxşar əlamətlər. Yenə oxşar əlamətdir. E, tənəffüs sisteminin olması. Bunların heç birində tənəffüs sistemi yoxdur. E, Askarid parazitdir, anaerob şəraitdə yaşayır. Ağ planar idə bütün bədən səciylə tənəffüs edir. Parazit həyat tərzi. Askarid parazitdir, amma ağ planar sərbəst həyat yaşayır. Eyni tipə daxil olmaları, insan askardı sapqodlar tipinə aiddir, ağ planar isə də qurdlar tipinə aiddir. Bu da düz deyil. Qan damar sisteminin olması, heç birində qan damar sistemi yoxdur. Qan damar sistemi mi? Dəfərlə qutlar təyaranıb. Həzm sisteminin olması. Bəli, ağ qonalı tədə həzm sistemi var. Və Asgardda da həzm sistemi var. Ona görə də cavab olacaq E variantı. 52-ci sual. İnsan adətən aralıq sahibi ola bilər. Öküz solterinin əsas sahibidir. Hə, Asqardın da əsas sahibi ola bilər, qaraciyərində angiolostomandır. Cavab olur exnokok, çünki exnokokun əsas sahibi yırtıcı heyvanlardır. 53. Verilmiş qida zəncirlərindən hansında ötüz solterinin bilavasitə yetkin fərdə çevrilməsi baş verə bilər? Yetkin fərdə çevrilməsi baş verməli idi. Deməli, əsas sahibində. Necə əsas sahibə qaldı? Daxil olur. Yumurta ilə bioloji yumş tərəvəz və ə, insan Ə, xeyr, biz ə, dedik ki, əsas sahibin bədənindən finna şəklində daxil olmalıdır, yumurta şəklində əsas sahibin bədənindən xarici olur. Ona görə də səs. Xəstə quş canavar, bu da düzgün deyil. Yumurta ilə yoluxmuş ot və öküz, ə, xeyr, yenə də yumurta şəklində yox, finna şəklində daxil olur. Ə, yaxşı bişməmiş mal əti, insan. Bəli, mal ətində finnası olur və insan orqanizminə keçir. Cavab oldu də variantı. 54. Hansı parazit burdurduğu sürfələri inkişaf inkişaf siklində ikinci dəfə sahibin bağırsağına düşməmişdən əvvəl ağciyərlərindən keçirlər? Deməli, inkişaf siklində sürfələr ikinci dəfə əgər ağciyərdən keçirsə, ə, bu Askaridin imşafı olacaq. Çünki T. rikki askaridi birinci yumurta sürfə mərhələsində udulur və gəlir nazik bağırsaqda örtüyəyir, sürfə çıxır. Sürfə bədəndə dövrədir, qan vasitəsi ilə gəlir, ağciyərə, ağciyərdə sonra qıcıq yaradıb, öskürək yaradıb, təzədən ağız boşluğuna gəlir və bundan sonra ə, ikinci dəfə udulduqdan sonra yetkin fərdə çevrilir. Cavab oldu insan askarididir. Keçdik növbəti sual 55. Öküz soliteri için səciyə bilir. Öküz soliterinin beden iki sormaç, xeyir iki sormaç karaciğer sorucusundadır. Bir deyil. Başlıkta sormacılar var. Bəli, başlığında sormacılar var. Qudlağı yoxdur. Bəli, o tez soliterinin dedi ki, həzm sistemi yoxdur. Düz. Qudlağı vardır, səhv, çünki həzm sistemi yoxdur. Bağırsağı yoxdur. Düz. Bağırsağı vardır, səhv, çünki həzm sistemi yoxdur. İnsanın bədənində parazitlik edir. Düz. Balığın bədənində parazitlik edir. Bu da səhvdir, qida maddələri bədən səti ilə sorulur. Düzdür, həzm sistemi yoxdur. Qidanı ağız solmacı ilə sorur. Xeyr, bunun ağız solmacı yoxdur. Bu qaraciyər förtüsünə aiddir. Yumurtadan çıxmış türfə ilbizim bədənində İnşıaf edir. Bu da öpüslternə aiddir. Umurtadan çıxmışdır və qaramalın bədənində inşıaf edir. Bəli, 12 də düz. Deməli cavab oldu 2 3 5 7 9 12. 2 3 5 7 9 12 D variantı. 56-cı sual. 56-cı sualda qaraciyər solususu üçün seçə bilər. 2 sormacı var. Bəli, düzdür. 4 sormacı səhvdir. Uqlağı var, düzdür. Həzm sistemi var, uqlağı yoxdur, səhvdir. Bağırsalı var. düzdür. Həzm sistemi var, bağırsağı yoxdur. Səhvdir. Qara malın bədənində parazit gedir, düzdür. Yalnız insan bədənində parazit gedir, səhvdir. E, Çünki qara malın bədənində də parazit gedir. Qidanı ağız sormacı ilə sorur, düzdür. Qidanı bədən saatiyle ilə sorur. Bu üç sol alternativdir. Yumurtadan çıxmış sürfə el bizim bədənində inkişaf edir, düzdür. Yumurtadan çıxmış sürfə qara malın bədənində inkişaf edir, səhvdir. Çünki sürfə yox, qara malda yetkin fərd olur. Cavab oldu 1, 3, 5, 7. 9, 11, 1, 3, 5, 7, 9, 11 cevap A varyantı. Əli 7-ci sual hansı sırada qidal tuğlantılarının anal dəlik vasitəsilə xaric edən qurdlar göstərilmişdir? Deməli anal dəlik ilk dəfə yarandı. Sap qurdlar tipində və sap qurdlar tipindən sonra digər qurdlarda artıq anal dəlik var. Nereid var, bəli qum qurdunda da var, qara cer sorcusunda yoxdur. Ağ planaridə yoxdur. Nereid qum qur qurdudur, yenə ağ planaridə burada da getdi, yenə burada da ağ planaridə soxulcan hərqvə qurdlara aiddir, var, askaritdə var, qum qurdunda da var. Cavab oldu E variantı. Keçdik 58-ci suala. Hansı sırada qida tullantıların ağız vasitəsilə xaric edən qubblar göstərmişdir? Yəni qida tullantıların ağız vasitəsilə xaric edilirsə, deməli bumaların anal dəliyi yoxdur. Anal dəliyi olmayanda yastı qubblar tipinin nümayəndələrində dedik ki, qurdlardan gəlirsə söhbət, anal dəlik yoxdur. Askariddə var. Ondan sonra qum qurdunda da var. Qum qurdu burdan da getdi. Nərəyə? də burdan getdi. Cavab oldu D. Qaracer sorucusu, bir də ağ planari. Bunların anal dəlikləri yoxdur. Həzm olunmayan qida qalqıları yenidən ağız vasitəti ilə bədəndən xaric olunur.